Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz böyük ailəmiz, bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz Tərtər rayonunun Qaynaq kəndində böyük ailəmizin və başda Ordubadlı dadaş qardaşın maddi dəstəklə tikilən evin həyətindədir. Bura bugün gəlişimizin məqsədi bizim çox hörmətli qardaşımız Kirvə Nizami qardaşımız və Familə bacımız bizim Bakı şəhərindən Şəhliyər qardaşın balası İbo balamızın kiçik toy məclisinə qonaq gələn Turac bibimizi və Naibə anamızı Nizami qardaşımız qonaq edibdi. Düzdür, Naibə anamız burada deyil, Naibə anamız Bakı şəhərinə, Hacıqabul rayonuna yola düşüb gedibdi, amma Turac bibimiz buradadır. İnşallah görək bu günləri Nizami qardaş bizi bura çağırmaqda və məqsədi nədir? Hər kəsdən xahiş edirəm videomuzu bəyənin, videomuzu paylaşın ki, daha çox insanlar bu kimi gözəl çəkişlərimizdən xəbərdar olsun. Bu ailəyə, yəni Nizami qardaşın ailəsinə, böyük ailəmizin demək olar ki, hər bir üzvünün simpatiyası var. Xüsusən də axsaqqallarımız başda Nazım baba olmaqla, çünki belə ailələrə hər zaman Nazım baba kimi axsaqqallar simpatiya göstərir, yəni öz müsbət fikrini bildirir. İnşallah belə də olmalıdır, çünki belə ailələr hər zaman qədir qiymət bilir. Hər bir edilən yaxşılığı, hər bir edilən hörmətə dəyər verir. Onun üçün də hər zaman hörmətli olacaqlar inşallah. Salam, salam. Kirvə, salam. Ay, Familə bacı, sənə bu. Xoş gəlmişsən. Yüksək qonaq qarşılamağın. Xoş gəlmişsən, Kirvə. Hamıya, xoşdur. Sən məndən ötəri əzizsən. Təşəkkür. Dən səsin batıq. Hə, toyda soyuq oldu. Valla soxuza düşməmişəm. Elə mi? Hə, soyuq oldu. Bu gün xəbəriniz oldu, gəldik, sizə geçdik. Hə, YouTube-də baxdıq. Elə mi? Hə. Turac bibi, xoş gəlmişsən. Xoş gəlmişsən. Hə, samavarımız qaynayır, dəyərli dostlar. Şəhliyardakı da indi Şəhliyardır da, Şəhliyarsız bizim bir gün belə mangalımız boş keçməz. Nizami qardaşımız qonağımız üçün nə kəsib? Dıbır. Dıbır. Hə, Allah ömür versin. Ay nənə, necə sənin qadanı mən alım? Sağ ol, qadan, biz də sənin qadanı. Nizami, anan deyir bu? Yox, qonşudur. Qonşudur? Belə yaxşıdır, başa qədər, intəsi belə sür. Yaxşı, yaxşı. Bəh. Turac, bir gəl səni ekrana götürək də, nə? Tabi də, bir gəl səni bir ekrana götürək. Bir şey səriydi də, bu mənim Qadırqandı, mən də anamdır, kətdə, bu əzizimdir. Mənə həmcə, gör ki, xəstələmişəm, gəldim o. Kömək eləmə, sağ olsun. Beş bu məni. Siz də sağ olun, həmişə belə gündə çəkiliş yaparım, başa qədəm. Allah canınızı sağ eləsin. Ömrünüzü də uzun eləsin, ben... Sən də xoş gəlmişsən, Turac. Həməşə gəl, qonağım ol. Hatta oraya istəsək gəl. Bir şey sağ ol. Gəlşən də mənim əziz. Bilə nə tək oldu? Sağ olsun, Nizami qardaş. Nəsə boyacım, dönürüm. Bizim gəlişimizi qeyd elədi, qonaqlıq eləyib. Allah kömək olsun. Balalarımın toyunu yaşa. Ağlımıza gəlməyən işdir ki, gəlib Tərtərə çıxarım. Turac, bax, izləyicilərimiz sual verir. Elə bil... Ki, Turac bibi hansı ailələrin qonağı olmaq istəyər? Çəkinmədən deyə bilərsən? Çəkinmədən deyirəm ki, hansı ailələrin qonağı olmaq istədiyim göz önündədir ki, təklif elədilər, gəldim. Əgər mən kimə dəyər verirəmsə, onun qapısındayım. Dəyərsiz insanların qapısına gedmərəm. Həmçinin də ki, başda gəlmiş ki, Şəhriyarın evladın toy məclisinə, sonra Elşənin evinə qonaq. Elşən yox, ata evimizə. Elə də nə xətirimizə deyək. Daha doğrusu Ruslan evinə. Ruslan da yox, ata evimiz. Ata ocağına qonaq getdi, sağ olsunlar. Sağ olsun, qızım da yaxşı qonaqlıq verdi. Allah kömək olsun. Allah hamısına kömək olsun. Bizim işimiz budur ki, bizim işimizə dəyər verən olsun. Bax, dəyər göz qabağındadır. Yəni biz tikib yaradırıqsa, gücümü çatanı, əgər
yardım eləyiriksə, bəhrəsin görülübsə, biz həqiqətən sevinirik. Dadaş qardaşın da Allah canını sağ eləsin, eşəm məlum. Amin, ya Rəsulallah. Bəli, Allah sən olmasaydın, sədəkarı sənsə, birinci. İkincisi də dadaş qardaşdır. Çox sağ olsun ki, məni o zindandan o kişi xilas elədi. Təşəkkür edirəm. O da mənə söz verir ki, bu sayı axırı gələcək. Bax, belə bir qonaqlıqda. Bəh, bəh, bəh. Ona deməyəcəm. Demişəm, gələndə ayağın altına qurban keçirəm. Bəh, bəh, halal olsun. Ananın sıdı, ananın sıdı halal. Görsən, Turaj bebe. Qadan alın, belələrinə can qurban deyil. Bizim də arzumuz, istəyimiz nədir ki, biz özünüz bilirsiniz ki, mən Gözdən Əli ikinci qrup, pensiyalan bir adamam, pensiyamdan yardım edirəm. O da indi yoxdur, kəsilib. Bizim qardaşlarımız qərib ölkədə, soyuqda marozda, polkanın dalından qazanıb pul göndərirsə, öz boğazını kəsib ki, qoy bir mən yeyirəmsə, tamilə kimi də, obursu da bubursu da, yəni, dolansın. Biz bunu gözləyirdik ki, biz əgər bir yaratmışıqsa, bunu görək, bunu görək, bu bağı boxsanı görək, Nazim baba demişkən. Amma elə yardım elədiklərimiz var ki, daha pis də çıxsa deyəcəm, buradan yerlə bundan yanına sürtürlər. Biz elə izləyicilər, yardım eləyənlər sevmirik. Biz istəyirik ki, zəhmətimizə dəyər versinlər. Yəni, əksinlər, becərsinlər. Təşəkkür edirəm, minnətdaram. Amma bir dənə buradan da deyirəm, həm qardaşlarım adından, həm bacılarım adından. Biz elə adamlar var, yardım eləyirik. Yardımın qabağında çox sağ ol, təşəkkür sözünə qarğış alırıq. Ar olsun elə insanlara. Biz də hələ insanlara heç xeyir dua vermirik. Təşəkkür edirəm, minnətlərə. Şöhrət Allah sənə də şəfa versin. Sağ ol, qardaş, sağ ol. Gəl, yarış. Çəpşimiz nətərdir? Super, super. Neçə kilo yaxı olur? Hadi sonlar 809. Şakan biri oradan. Hanı? Çatmışıq yaxı. Onun üzü soymuşam. Hə, bebe. Buyur qadana. Oradan da göydəki Allahdan arzum budur ki, təzliqlə, dəyərli qardaşımız, Habil qardaşın qatlarını açsın. Amin. O günlər olsun ki, bir ailə kimi yığlaq, necə ki, bir ailə kimi yığılıb ki, evlər tikirik, yardımlar eləyirik. Həllə bir ailə kimi yığılıb, Habil qardaş qarşılayır. Amin, ya Rəsulallah. Amin. Allah qapısını açsın. Amin. Nizamı da deyib də, Habil qardaş azadlığa səndə bir çəpiş. Allah Habil qardaşı da kəsəcək. Oğul səni. Ordubatı qardaşın da Allah haqqı oğulsan. Kömək olsun. Can. Allah cibinə bərəkət versin. Sağ ol, Nizam. Artıq eləsin. Elə buradan fürsətdən istifadə edib, intiqam əmiyə də salam deyirəm. Allah kömək olsun, Allah şəfasını versin. Allah şəfasını versin. Amir qardaşa. Təşəkkür. Rahib qardaşa. Təşəkkür. Ümumi qardaş qrup, qardaşda qrup. Ümumiyyətcə qardaşda qrupuna da kün. Görə Turas gibi bu samavar sayın səndə nə hiss edir? Valla bu çox gözəl təsadüfdir. Çoxdan da ki, mən bu kənd havasını yaşamıram. Şəhərin yüzündə, dörd divarın içində, səməntin üstündə yaşayan insanlar. Həbək gəlsən, denən gəlin çay verin. Allah var eləsin. Haycan, qardaşım, haycan. Buradan elə, Allah var eləsin. Habil qardaşı, yenə salamlayıram. Allah onun qapısını açsın. Neçə il vaxtı qalıbdır, bilmirəm. Gün o gün olsun ki, gəlsin, mən də bir heyvan onun qapısını aparım, kəsin. Sənin o ürəyinə qurban olum. Bir qurban kəsin. Sənin ürəyinə qurban olum. Yəni, çəksi fərq eləməz. O gün də şəhərlərdə də heyvan gətmirsən, də eləmi? Nə olsa. Gətirsə, heyvan gətirib? Yox, yox, yox. Hə, elə bir söz eşitdim, dedim onun ürəyinə qurban olum. Yox, da bildim ki. İnşallah, İbanın toyuna. Əşid, toy olsun. İbanın toyunda ne zaman? Sənin qadına. Allah o heyvanın yan damazlığına bərəkət versin. Sağ ol, sənin qadına. Vallah, dəyərli izlədilər. Bax, siz bunu istəyirsiniz də, mən sizə nə deyim ki, siz bunu istəyirsiniz ki, biz evi tikəyə şöhrət. İzləyicilərimiz deyir ki, biz evin tikəyə qardaş. Şərait yaradaq, onlar da bax, əksin piçində. Bax, indi bu lobiyaya baxan izləyicimiz nə deyə bilər? Baxır ki, hər şey əkilib, bir aydan sonra, 20 gündən sonra 4 manata aldığımız lobiyanı Nizami qardaş pulsuz özü evində istifadə edildi. Sənin qadanam. Özdə közümüz təbii odun közündən. Hani şöhrət? Bəli, bəli. Kömür də var, amma dedik ki, təbii. Yox, bu şöhrət, təbii arı şeydir. Ağdamdan gəlləmi? Hə, kömür də var, prostor. Açıda yox. Yox, maşallah, asfalt olur. Uzun dəriyə qədər asfalt.
sen. Hep gel burada sen. İçeceğim sana. Bir de bu. Nasıl oluyor? Şahliyar Şahlıyar, Şahlıyar. Tuzu ahırda bıraksan Şahlıyar. Üstü duranda da. Onda hazır olsun. O deyirlər qəssə keç. Qəssə piyaqdarı, keçi can hayındadır. Ümumiyyətlə keçidə piy olur, nizamı. Piy olur, içində olur. Bunda piy yox, deyilmi? Yox. Bunda yox da körpə. Deyil, tam belə bacı, deyil. Qızanın ağır sonra acı tutsadı, amma deyicim söz. Hə. Dəyət özümüzdə ki, mən düz alamam. Bizə qonaq gəlirdi, biz daxalda olanda. Onda olsun Allaha, nizamı qoymurdu ki, qonaq içəri gələ. Aparar maması gedə qarşılayırdı. Deyirdim ki, nizamı, niyə qoymursan gələ? Deyir ki, yox. Mamam ki, bizə gəlirdi, deyirdi ki, taksi ilə gəlməyib. Avtobusa minin gələn düşün. Gələ bizim qaldığımız yeri görməsin. And olsun Allah. İmam söyləyin ki, gün ürəyin açılı. İndi elə sevinirəm bax bunu görə. Atamın görə. Bugünkü günümə and olsun Allah. Allah nəyinə dadı. İmam, o üç balam özün ki, yalan deyil. Belə deyil. İmam söyləyin də bax. Mən qonaq nə olan şey edib bilməmişəm. Onun qapısında qəbul edəmişəm. Çörəyinə bax. And olsun Allah. Valla Pamela bacı, belə pis çıxmasın. Qeybət qırmırıq. Allah günaha yazmasın. Allah səbirli insanları sevir. Turaç bibi, valla Pamela bacıdan da betər gündə yaşayanlar var. Yeri gəlilik bir salam vermir. Elə bil. Bilmirəm nədəndir. Yedi yağdandır. Biz 3 il insiyyə gün təksun yerlər. Bax, nə məsələdir Turaç bibi? Biz 3 il kirada qaldıq Bakıdan. Bakıdan elə bil ki, ülvi olanda gəldim atam gilədə. Biz qonaqlığa ev olmaz ki, biz eləyək. Apardım atamın qapısını deyilərim. Bu sünnətə bir sən eləmirdim. Dedim cəmaat deyəcək ki, bu uşaq qaynağa gedirdi, gəl çoranda sünnət eləyir. Ev dərdindən, and olsun Allah'a. Bundan söyünə. Ben bilmirəm, indi əlbəttə səbir, səbir gözəl bir şeydir. Allah bizə nə deyir? Səbirli ol. Quran haqqı. Bax, mən bunu səmimi deyirəm. İndi kim nədər başa düşər, düşər. Heç kim, heç kim. Sağ ol, Pamela bacı. Elə Ordubadlı dadaş bax, çəkilşə baxırsa gəl. Onun ürəyi bugündən dağa dönür. Quran haqqı, sağ olsun Ordubadlı qardaşım. Mənə söz verib ki, avqustun axırı gələcəm. Allahın izni ilə, Allahın izni ilə. Pamela bacı, gələndə ayağını atıb qoyacağam. Mən yaşadığım yeri sən görürsən. Sən yaşayırsan. Duz. Duz gətir. Duz amma deyəsən qonşuya vermirsən, qonşu pisib aparacaq. Hə, onu yavaş-yavaş pisib. Hə, onu qadana pisib qoy ağaclarımız. Ayxan gəldi dedim pisib yer tutmuyor. O gün baxdım, hamısı demiyor ki, pitibdir. Yox, içində pitməyən. Bilirəm, hamısı bir ikisi. Allah qoysa payızda. O tərəf də bitməmiş, əymişəm. Nənəmizin adı nədir? Anamızın adı nədir? Saçay. Kübra xala, sən qonşundur. Gör nə gözəl qonşudur, dəyərli zəllik. Qonşusunun qonağa gəlib, gəlib burada çay dəmləyir. Samahar çayı çox gözəldir. Hə vaxt yəsəniz, biz amma ballar bu toyuna gələk. Böyük toyuna gələk. Sağlıqla, şadlıqla oturaq. Allah Şəhriyara da evindən xeyir. Bibi, siz mən də içim də, mən içməmişim. Allahın toyuna gələk. Belə bibilərə, ürəyəm qurban, qonşusunu gəlib. Qonağına samavar qaynadır. Mən də sizə qurban, baş verin. Bizimlə bir Turaç bəbə, ev titdiyimiz adam var, biz onlara gedəndə qaçır gizlənir. Bir heylə çağırıq, hey vermir. Valla, indi bir söz deyəcəm. Turaç bəbəni yavaş-yavaş. Mən promoya da mam. Mən promo. Bayaq söz. Bak, çəkiliş də promoyda, hə, Turaç bəbə, sonra silməyəcək. Bilirəm də, çünki onu çəkilişdə də sözümü deyə bilən adamam. Dediniz ki, nə yağı yer, yağdan da gelir. Əgər o insanın daxilində mənə sual verdi ki, Amil qardaş, haram oxumusan, haram oxumusan. Dedim, heç də məktəbi 10 il oxumuşam. Söhbət o deyir ki, institut oxuyursan, nə olasan, insanın öz daxili qabiliyyəti olsun gəlir. Onun şuuru o yerə gedir ki, bilirəm, haralarla danışırsan. Qapın beli aralayıb oxumusan. Nə deyir? Bizimki nə idi? Tikib verək, özləri bilsin. Amma benim işdə odur ki, halallıq yaxşı şeydir. Təşəkkür edirəm, dəyərli izləyicilər. Turaç bibi özü ilə balta da gətirmişdi. Hələ ki, baltanı gizlətmişdi. Buradadır, buradadır. Baltam oradadır. Bir nəfər var yardım elədiyimiz. And içib ki, qabamasın, onu baltalayacağım. Bax, çəkilişə diqqətlə baxın, ehtiyatlı olun. Baltamız oradadır, şöhrət göstər. Turaç bibi onu Bakıdan gətirib özü ilə. Hə, bu da Şəhriyar. Şəhriyardan deyirəm, hayf ki, yoxdur da. İkinci Şəhriyar. Şirin oğlu universaldır da. Hər işi bacarır, bir dənə maşın sürməyə bacarmır da. Niyə bacarmır onu bilmirəm. Allah Şəhriyara da bir qismət eləsin inşallah.
Baltanı koy yere diye. İntikam əmri. Ha, tutraş bu senin baltandı da bu. Ha, baltandı. Burası getirmişim. İntikam kardeş deyip ki baltanı koy yere. Düz deyir. İntikam əmri deyirsə koy yere, koy yere. Baltanı koy yere. Özde baltaladık adam boya boya adamdır değerli sözler. Yani o bir baltaya, iki baltaya eylem değildi. Yok, balta ihtiyaç yoktu. Öyle ben yarım kelime sözümü öyle o insan eyler. Ar olsun öyle insanlara. Değil lazım bu. Şehre değil lazım bu. Buradan Tiflis'e salam söylüyorum. Tiflis'e? Her akşam bizden iki günden bir, üç günden bir sohbet ediyoruz. Sen Allah eyle, onun kadarsın onu. Kur'an aktı, çok yakışı insan. Ağdarer de, hem Kolanıyam, hem Ağdarer'iyem, hem Kaynaklıyam. Salam söyleyeyim, abi kardeşler salam söyleyeyim. Ordu Batlı kardeşler çoklu çoklu salam söyleyeyim. Sağ ol, Pamela. Sen gibi söyleyenin kadarını bilirsin. Selim Gönlümanı ol, eşim benim. Ben ona ölene kim, balalarım da. Sevgikar sensen o hiç. Sağ ol. Ama onun elediği o ağır şeydi. Onun elediğini heç kim eləyə bilməz. Allah kim eləyəməz. Nətər deyim, mən ona ölənə kim borçluyum. Bax, Kur'an. Allah ömrünüzün eləsin. Buradan mən bir söz demək istəyirəm. Bütün dəyərli bacılarım, bəzi məni tanımayan qardaşlar məni görmək istəyirdilər. Bu da mən hələ balta deyirsiniz, bir zarfata saldı. Həmin xanım mənəm, görün, gözəl bacılarım. İki gün bundan o mənə də baltalayırdı. Hə, hə. Rəy bölümündə. Allah kömək olsun. Gözəl bacılarım, adlarınızı bir-bir çəkmirəm. Allah kömək olsun. Bizim balaca izləyicimiz var, Fərid. Allah ona da kömək olsun. Qardaşlarımı da adını çəkmirəm bir-bir. Buradan onlara da, nə tədim, ürəklə, qəlbinə, təmiz qəlbinə salamlarımı söylüyürəm. Təşəkkür edirəm. Allah kömək edin. Fərid dadın. Nihal. Bizim kirve hansıdır? Gel görürüm bura kirve. Böyle böyle durun, böyle böyle durun, böyle böyle durun. Böyle böyle durun. Yaxın yaxına durun. Dikkatle kameraya bakın. Dikkatle indi onun içinde ne görürsünüz? Dikkatle, yok yok. Orada bir tane sarı ışık yanar. Oraya bakın dikkatle. Bu sarı ışık yanan kimi gözünüzü yumarsın. Dikkatle bakın. Dikkat, dikkat, dikkat. Sarı ışık yanan kimi? Gözünüzün birini yumun, birini açsın. Dikkatlen, dikkatlen. Demeli, Nida amma, bir tane buraya gelse benim gülmeli ayfalat tanışacağım. Demeli, değerli izleyiciler, kendimizin zavallıları bir gün bir keçi götürüp gedirlər Kürt çayının qırağına. Demeli, Badımcanda özlerine aparıştılar. Keçi də 8 kilolu keçi olub. 4 nəfər olubdular. Nəysə bunlar gedən kimi keçini soyuqdular. Keçinin əti quruyana qədər ciyarını gətirib, nə bilim, badımcanla, madımcanla yeyibdilər. Şöhrətində də qohumudur biri. Bu ciyar bunların nə tətusursa badımcan ciyarı, pomidor, xiyar. Keçini elə də dəsmala pişib götürüb gəlmişlər özlərindən evə. Da keçini yeməyə yer qalmamışdı. Bunun şalampır dolu ha. Yok öyle kebabı onu da saklayırdı. Çabak yakışırdı. He. Yok böylesinden geçirdi. Yok şimdi yiyecek ki. Şöyle doğramadın mı? Ne? Hı. Ay can. Abi sayın da. O kirveni, siz kirveni konak saracağım. Hı hı. O kirve hasta oldu, apresonda. Hı hı. O istemedi. Ben onu çok hamile istedim. Siz ikinizi bak böyle konak çağıracağım. Buyur da kesin. Sizin ikinizi de konak çağıracağım. Sizi birbirinden ve bizden hiç. Onlarla da tanış olasın. Helal olsun. Böyle bir zahmet edeceğim bir kuzu kestiğim. Siz ikinizi bak böyle sen ağır adam yok. Zahmet edeyim şimdi. Dedim birinizden. Kuzunu birine Nazım babaya sakla. Nazım baba gelecek. Ben buradan ona salam söyleyeyim. Mangan Grand'a bir söz diyeceğim. Ne kuzu kalmayacak? Kuzunu böyle şey gibi deyip. Eşen kardeş, burada istediğim intikam emri de olur. Kollektiviyim. Tamam. Amir kardeş, Rahip kardeş, Musa, Rıfat kardeş. Neyse. Grup. Ümumiyetçi gruplar. Hamısı. Yani ne bak senin konağın olsa bizimle konağımız. Sağ ol. Ve ne yani neyin ki onlar? Yani buraya kimse yardım eleyip, elemeyip.
Yine Allah kömək eləmək olsun. Yani fərq eləməz. Bak gördün dəyəri, sağlam adam sağlamdır. Bana yardım eləmiş, şəhərlər eləyib. Yani bizə xoş. Sağ ol, rəyim qurban. Allah kömək eləmək olsun. Mən sizə ev tikəndə, ümumiyyətlə hər kənddə ev tikəndə o kəndin adamlarına zəng edirlər. Yaxşı adamdır, pis adamdır deyirlər də indi. Deyirlər özün bil. Amma sizin evət başlayanda dedilər kişinin oğlu. O oğlan saz oğlandı. Bax Allah and olsun. Dedilər o kişi kasıbdır. Amma saz kişi odur. Kişi adamdır. Elə deyilən kimi də var. Ondan sonra müharibə başladı. Həmin elə bir hektara pamuq əymişdim. Bir hektara taxıl əymişdim. Özün yəni yadına gəlir bəşə. Allah həmin elə mənim ruzumu yəni Allah verdi. Üçdən taxıl çıxdı. 3 mənə kimi də pul qalıb pamuqda. Bəh, bəh, bəh. Allah. Allah belə. Onu da verdim elə nə bilim darvazaya başladı. Allah xeyir versin. Yəni ruzu özün üstə gəldi. Düzdür qardaş, düzdür. Allah köməyə olur. Sağ ol. İndi çörək gətirsən onu. Buradan elə fürsətdən istifadə edir, Nazım əmrində salam edirəm. Mangalın üstə bir tikə yemək nəsə edir. Nə vaxt gəlsə, yəni qonağımız. İnşallah. Nazım baba gələndə baba gələcək. Birinci dəyəv xəyəm üçün qonaq olacağım. Sonra, ondan sonra. Həqiqətən, valla, dəyərizdə kim gəlsə bax qonağımızdır. Bax, gələndə görün nə qədər gəzməyə eviniz var. Əlağanın evi, Xəyyamın evi, bizim ev, Şəhriyarın evi, Günel balanın evi, nə bilim, kimin ürəyini istəsən, Bayram qardaşın evi. Hansında da ürəyini istəsə, qalın qonaq olur. Burda Tifrisəmin də salamdır. Haa, sağ olun. Yəni, bir çay gələcək. Allah qədər. Orada qonağın görəcək. Bələ, ciyar da qoy da pişsin. Elə. Kömürüb çox eləmiş sax elə bu. Uzaqdı. Keçətindən tez pişirik. Belə keçib elə. Hə. Amma bu sıx quru ət olur da. Yavan. Deyilənə görə keçətinin üstündən su içməməlisən. Yağılsın ha. Belə yağıldı. Bir keçi deyir ki, çəpiş, çəpiş deyir. Belə qoza. Keçi ayrı, çəpiş ayrı da. Quzudan yaxşıdır Allah. Elə mi? Hə, bunu pilək də 100 dəfə quzudan. Bu quzudan qəşəng. Yəni quzu piyli olur amma bu yox. Elə bir ki, nətə deyimi, çorpadır. Pamilə, oradan, Pamilə başı necə oldu? Gəlir. Bunu mən bir tişə yiyirəm, mangalın qıramda yiyirəm. Hə? Gəlir. Böyle bir ət ki bunu. Hə, deyilə bir dənə tişə yiyirəm, bax mangalın qıramda, bəs sənə. Niyə burda? Ha. O sənə şeysə. Bax bu əsl istirahət oldu. Açıq səma altında. Təbiət qoynunda. Amma ehtiyatlı olun ki, kavamın üstündə su içmək biraz deyilənə görə apasına da. Eşdiyimi deyirəm. Bəh, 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 elə bir quz əti yediyi. Demişəm, bəh, ona çayına quz əti. Quz ətindən də bu dadlıdır, özüm elə deyirəm. Quz ətini həmişə yiyirsən, amma çəpiş əti hər adama vaxtında qismət olmur. Sağ ol, ay bebi. Allah səni qonşuluqdan əsik eləməsin. Gör nə gözəl mərdürəyəm var. Anda çayçı deyib bu. Elə mi o? Haa, kimsə istəsə aparır. Qəşək əlindən hər iş gələr, döşək salır, qız cezi. Qoturat gibi, arada bir səni də çəkim ki. Sənin yerində olmaq istəyəndə bu dəqiqə çoxdur. Ki, kaş ki, mən də o süfrədə olardım. Çəşkə ötüdən daha gedə burada olardım. Yenə də deyirəm, bu şükrə Allahın verdiyi neymətə. Çay töküb sizə. Bu sənin qonaq tərvərliyi və görə. Beni qədər... Nə təzliyim. Yenə də təşəkkür edirəm. Allah köməyəm. Allah qəbul olardı, Qabil qardaşda. Üzr istəyirəm, bir də söhbət edir. Bax, elə bil Allah haqqı bu süfrəni 67 minli izləyicimizə açmışsan. Bizim hər birimiz 67 minlik. Hər bir izləyici 67 mindir.
Bura kim gəlsə, sənin qapını kim açırsa, ümumi izləyicimizin adından gəlir. Əgər burada hər hansısa bir izləyiciyə hörmət qoyulursa, o elə bil ümumi izləyicilərimizə hörmət qoyulmaq. Səhv deyirəm, bibi can. Yox, düz deyirsən. Ay can. Sənin qonağın bizim qonağımız. Yəni, sağ ol. Nəinki, bura bir maat yardım edib eləmir. Sağ ol, iş adamsan. Sağ ol. Hər biri yəni qonağımız olabilir. Allah sənin həmişə sizləmək istəyirsən. Allah çörəyini həmişə bol eləsin. Vallahi sizi biz ekranlardan tanıyırdıq. Bu meclisə görə demirəm. Amma belə də qonaqpərvər olmaq üçün bir gün biz gördük. Sağ ol, Allah köməyə. Çox sağ olun. Saymağınıza görə təşəkkür eləyirəm. Yəni ki, qonağı qarşılamağınıza görə. Düz biz Quba zonasındanıq. Biz Quballar qonağı sevəni, qonaqpərvərik. Bunu el ölkə bilir, tam bilir. Amma mən heç gözləməzdim ki, həqiqətən də Nizami bir gün mənə qonaq dəvət eləyər. Çox sağ olun. O günlər olsun, ballarınızı böyük toyuna gəlir. Amin. Allah köməyiniz olsun. Bibi, burdan hara gedəyək? Burdan? Kütövqa hara yazsan? Sadıq olamaz. Kütövqa, kimdən gedir? Kim gedir çayını çəkir? Çay. Burdan elə gedib Güllananın çayını içərik. Dəyə verdiyim insanlar mənim üçün bulardı. Günel balanın çayını içmiyor. Günel balanın çayını. İçerik. Niye içmirik? İçerik. Günel balanda çayını içerik. Şimdi köçeri yaparız da işe beni. Sevirim axı ben o kenti. Bilmiyorum. Ne eylesin de sana köçeri yaparayım. Köçeriyi ben karşılayacaklar. Günle çiçekler çünkü gözlüyorlar orada beni inşallah. Bak böyle desen gitmiyorum. Sen çeyrez yine o kendisinden atlatacaksın. Buradan efir vasıtasıyla da intikam kardeşe ürey dolu salamlarımı gönderirim. Allah onda şəfasını versin. Düzdür, biz bir ekran arxasında doğmalaşmışdıq, bacı qardaş olmuşduq. Yəni, bacılarla, qardaşlarla da. Amma da üz-üzə gəlib belə doğmalaşmağı, həqiqətən də düzdür, bilməzdim ki, həqiqətən də biz belə doğmayıq. Təşəkkür eləyirəm. Allah köməyə olsun. İsti-isti, işte gətirdi. Hə, hamilə, gün o gün olsun, oğlanların əskər geçsin, gəlsin, qadan alın. Oğlanlarının əskərində açılan süfrədə oturaq, toyunda oturaq. Allah ona qədər bizə ömür versin. Turaç bibi də gəlsin, toyda iştirak eləsin. Ruslan toyunda. Amin ya. Aysun toyunda. Şəhriyarın balalarının toyunda. Sizin qapınıza toya gələk. Şəhriyarın qapısına toya gələk. Sağ ol, Nizami. Hər birimizin. Bu hörmətin unudulmazdır. Yəni kim çağır sonra gedəsi gəlir. Allah nəsib atamıza da rəhmət eləsin. İnşallah bağımız günü gündən ağaçları büyüyəcək. Bir sıfır. Bir sıfır. İşten çöndü. Ha? Baş işten de. İşten de. Ha, bir sıfırdı. Bir sıfır. Gel gel gel. Evet, gidin kadınım, gidin. Ha, bir. Ha, ahırıncı. Ahırıncı. Ha, ahırıncı turdu. Ahırıncı. Bir oldu da. Ha. Bir. İndi bunu kim yıksa bir matı odur. Bir matı? Ha da bir matan uğraşmışsınız. Hayır. Ha. Bir matı. Yoxum, mən verəcəm. Uduş 1 manat da. Moskvadan Kəlbəcər uşaqları göndərdi 1 manat ki.
Stop yok da bunda stop olmur. Vallahi bunda stop olmur. Böyle bir tertar güreşti. Ha, sür. Ha, bir maaş tuttun. Adı ne senin? Ha, bak bunu Fərid, Moskvadan Kəlbəcər uşaqları göndərir. Bir vaxtı var, burada iş eləmir. Yaxşı, bu da, bunu da sana Şəmki uşaqları göndərir. Bir vaxtı özünü çəkirəm, yoxsa. Hə. Gördünüz? Sizin şey və sənin deyil. Bir Kəlbəcər Şəmki uşaqlarına bir salam söyləyin də, nə? Sağ ol. Kəlbəcər Şəmki uşaqlarına. Salam söyləyirəm. Görsün, güləşdiniz. Biriniz uddunuz, biriniz uddunuz, amma ikiniz də uddunuz. Sağ olun. Sağ ol. Karate ilə şəbmirsiniz? Karate mən oturamıyam, prosto güləksən. Qaqa, sən karateyə gedirsən, deyiləmi? Hə, karateyə gedirsən. Sən təhbiyyat baxım. Sən elə belə təhbiyyat, razvor otat, razvor ot. Bax, bunu karate saraldan bilinir. Karate saraldan bilinir. Görürsən, karate saraldan bilinir. Hələ onu salota vurmana baxasan. Salota vurursan, hə? Hə, niyə vurmur ki, salota onun əlində nədir ki? Araldır vuracaq, bax, araldırsa. Araldır. Hə, hə, bax, sən vur, səndən yaxşı vurdu. Sən vur. O səndən də qəşəng vurur. Bir dənə sən vur onu. O burdan görməmişəm mən. Nətər görməmsən, hə? Dala vuram mənə belə. Dala vurmur da. Hə, yox, o YouTube-dan da kanalda paylaşırsan. Ha, YouTube-dan. Hə, sən nə qədər güləşsən? Hə? Kimdən? Gəl, siz də gəlin güləşin qədər. Hə, siz də güləşin. Sən də. Hə, hə. Yaxşı. Sizə də Ağcabədi uşaqlarından Beyləqan uşaqları pul qoyub. Hansınız yıxsanız? Beyləqan uşaqları. Bu qanunu güləş burada dəyərlidir. Bu qanunu güləşdir. 2. Ay maşallah. Bu hələ arxa verilməyibdi. Hələ də arxa. Yox, dəymir, Allah haqqı dəymir. İndi dəydi. İndi gəlir olan dəsən. Hə. 1-0. 1-0. 1-0. Gəl. Davam gəl. Hesab 1-0-dır. Qırmızı Beyləqanlılardır. Yaşıl Haraydallı, Ağcabədilər. Qırmızı Beyləqanlılardır, yaşıl Ağcabədilər. Gördün ki. Aa, tuğlu. Yaşıl koftalı Ağcabədilidir. Hə. Sən Beyləqanlısan, yadında saxla. Hə. Nə oldu? 1 2 3. İdman ağrı şeydi, idman. İdmana getmək ağrı şeydi. Aha. Ha. Bir bir, bir bir. Qalq, qalq. Bir bir, hesab bir birdir. Axırıncı turdur. Hə, fasilə vermədən. Hə, start. Start. Bu həll edicidir oldu oyundur. Belə gir hələ. Gəl. Bunlar da çok gelir. Niye gelmiyor ki? Bunlar hele daha çok gelir. Hesap 1-1'dir. Hesap 1-1'dir. Araldık. Yoruldun kestim oldu. Boğazından götürün. Ayaqla işləmirsən, ayaqla işləyə bilmirsən. Hə, davay. Hə, axırıncı turdu.
kadar kendim biriniz yıkındı. Ahırını tuttu. Ahırını tuttu. Elini yıkdın ama öyle değil. Bir şey elini koydu. Ayakına gidiyor. Ayakına işlemir. Siz kaka. Ayakına işleyebilmiyorsunuz. Geldi de geldi. Ayakına işleseniz. Aha ayıs. Gördün. Ben sıkı sıkı duran ben. Neye sıkı duran ben? Cehti yok. Eşen. Cehti yok. Kaldı. Araba. Araldır. Siz araldırın. Tamaşasılar araldığı durur. Son 5 saniye fasıla etsin. 1, 2, 3, 4, 5. Start. Hesap bir. Bunda kim yakaladı? Hesap bir. Ha. Ayaktan. Bunlar şirinler bu farklı. Telesme. Ayaklar işlemirler. Ha. Ben çekeyim. Ha. Ya şu anda bir de kalsın. Yarışın devamı sonra olur. Hesap öyle bir de kalsın. Bir de kaldı. Hesap bir de kaldı. Değerli dostlar, Famila bacının həyatında çəkilişimiz sona çatır. Uca Allah Famila bacımızın süfrəsini, Nizami qardaşın süfrəsini açıq eləsin inşallah. Famila bacı, Nizami qardaş, Allah süfrənizi açıq eləsin. Allah sizin həmişə başınızı uca eləsin. Gələn qonaqlarımızın yanında başımızı uca elədiniz. Allah xoşunuz olsun. Var olasınız. Allah xoşunuz olsun. Sağ olun, minnətdaram. Allah razı olsun. Xoşunuz olsun. Fraz gibi gördün. Sənə görə bura gəldik. Hoş gəlmişsin. Saçlarını kəsib bal belli. Hə. Allah xeyir versin bu evdən günəyə. Belə toyunuzu görsün mama oğul, baxsın, sevinsin. Çox sağ ol. Allah bundan sonra qəm kədər qismət eləməsin. Duraj güldü, sən nə qədər çox istəyir ki. Eyşənə dedim ki, biz tərtərdən gəlirik, Famila xala bizi qəşəng qonaq eləmişdi. Dedim sürgünəli də deyim, günəli deyməmiş, mən gedə bilmədəm. Özün bilirsən ki, sən qızım, bu köçərdə də mən ən dəyər verdiyim ailə sənsən. Biz deyil, ona görə də Duraj güldü də. Gəldi sən qulluqla. Öpürəm güzel kızım. Sən, Allah kömək edin. Biz mən efirdə hamısı arzulayır da görmürlər. Şükür Allah'ın bu günü gördülər. Allah xeyir versin. Gözəl babam, gözəl kızım. Öz evimiz kim oxdur? Ruslan, sən də toyunda babam. Sağ olun, çox sağ olun. Çox sözlər deyirəm, izləyicilər həmişə arzulamışsınız dəyərli bacılarım, qardaşlarım mən görmək. Şükür bugünə ki, siz məni gördünüz. Mən də arzu edirəm ki, hamınızı görüm. Başladı yenə də deyirəm, bayaq da demişəm, hamısı dəyərli qardaşlarımdır. Allah Habil qardaşını qapısını açsın, onun qapısına yığılaq. Allah köməyi olsun hamısına. Allah bu evə də bir manatda 1000 manat kimi yardım eləyənlərin Allah canını sağ eləsin. Birinci sağlam can. Allah canlarını sağ eləsin, ciblərin, ruzuların bol eləsin. Məndən bu qədər. Allah kömək olsun. Allah qazaçlarını bol eləsin. Amin, amin. Allah balalarını Allah günel balamdır, xoşbəxt eləsin. Allah gözəl bəxtin versin. Valla mal, dövlət, dünya malıdır. Dünya malı üçün yaşamayaq, biz ahirət dünyamız üçün yaşayaq ki, elə bir iş görək, bir yaxşılıq eləyək ki, ahirət günündə Allah qabağına çıxmağa üzümüz olsun. Həmi qəlbimizlə, həmi vicdanımızla, həmi pis də çıxsa, üzürlü saysın tamaşaçılar, hamısı mən bilir, həmi vicdanımızla, həmi namusumuzla, həmi qəlbimizlə, həmi elədiyimiz əməlimizlə, Allah qarşısında qiyamət günündə biz üzləşəndə Allah qarşısında üzümüz olsun ki, biz nəsə eləmişik. Allahın adını çəkib nəsə eləmişik. Ona görə də deyiləm ki, 1 manatdan 1000 manata kimi kim bu xeyir işlərdə yardım eləyirsə, Allah onların hamısına can sağlığı versin. Başda da dəyərli qardaşlarım, bacılarım olmaqla. Məndən bu qədər davrusun.